Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə sülh danışıqlarının ruhuna uyğun olmayan bəyanatla çıxış edib. Baş nazir Xarici İşlər Nazirlərinin bugün Vaşinqtonda keçiriləcək görüşündən öncə Ermənistanın daim öz silahlı qüvvələrinin hazırlıq səviyyəsini artırmalı olduğunu bildirib. Paşinyan deyib ki, Qarabağda müharibə bitməyib və aktiv döyüş fəaliyyəti hər an başlaya bilər. Qeyd edək ki, ABŞ-ın paytaxtı Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovla Ermənistanın Xarici İşlər Naziri Zöhrə Naçakanyanın görüşü bugün baş tutacaq.